Yayın vazgeçilmez ləzzətlərindən biri də dondurmalardır. Xüsusən də uşaqlar bu aylarda dondurmanı sevə-sevə yiyirlər. Lakin dondurma alarkən ehtiyatlı olmaqda fayda var. Düzgün seçim etmədikdə sağlamlığımız üçün ciddi təhlükə yarana bilər. Ucuzlu marojunlar var, qiyməti aşağı olan marojunlar. Yaxşılar da var. Mən dondurmalardan məsləhət görərdim ki, yaxşılarından, yəni biraz bahalı marojunlardan, dondurmalardan istifadə edəsinlər, yesinlər. Çünki o birləri yəni tərkibi falan da bilinmir çoxsunun. Yəni elə dondurmalar var ki, dalına etiketine baxırsan ki, istehsal tarixi falan da keçir. Hətta mən dükanlarda onda şahid olmuşam ki, bir iki il qalan dondurmaları təzələndən satırlar, müştərilərə verirlər. Müştərilərin də xəbəri olmur. Ən çox şokoladlı marojunları xoş görürəm, çünki onlar biraz qeyri-adi olur, standart olmur, ağ vanilli standart marojunlardan olmur. Yəni ən çox şokoladlı marojunu yeyirəm və xoşlayıram. Bir dənə yaxınım var idi, o keçən il marojunu yeyəndə zəhərlənmişdi. Bilmirəm, daha köhnə marojunu saxlamışlar, yoxsa nə olmuşdu. Amma yeyəndən sonra zəhərləşmişdi, alıb pis olmuşdu. Özü yay aylarındaydı, keçən ilin bu vaxtları. Şokoladlı dondurmaları da çox xoşlayıram. Yəni, bəzi dondurmalar və şokoladı yaxşı olmur. Yəni, ona səs seçirəm. Xoşladığım şokoladlı və vafilli dondurmalardır. Banalı və çiyələkli xoşlayıram. Canların dadlarını mən sevirəm, meyvələrin özünü də mən sevirəm deyə dadı xoşuma gəlir. Dondurmanın arasındakı fərq ona görə ibarətdir ki, yəni yağlı olub almamadığına görə, şokoladlı olub almadığına görə, meyvəli olub almadığına görə, yəni çox çeşid var. Hər çeşidin öz qiyməti vardır, belə deyək, yəni lulu dildə. Ən çox dondurma satmaq desəm, plan bir məncə yox, çox alırlar. Qida eksperti Məhsət Hüseynova bildirir ki, dondurmanın keyfiyyəti onun tərkibinə daxil olan məhsulların keyfiyyətindən asılıdır. Ekspert qeyd edir ki, dondurmanın hazırlanmasında keyfiyyətsiz məhsullardan istifadə olunması sağlamlığa ciddi ziyan vura bilər. Həmin dondurmalarda süd əvəzinə, süd qurusundan, yağ əvəzinə daha zərərli ucuz yağlardan istifadə olunur və eyni zamanda aromatizatorlardan, dadlandırıcılardan, rəngləndiricilərdən və digər kimyəvi qatqı maddələrindən istifadə olunur ki, bu məhsullar insan sağlamlığı üçün çox zərərlidir. Çünki quru südün tərkibində normal südə nəzərən 10 qat daha artıq yağ vardır və yağlılıq dərəcəsi daha çox hesab olunur. Eyni zamanda onun tərkibində olan yağlar isə doymuş yağlar hesab olunur ki, bu da orqanizmdə xərçəngə səbəb olur. Digər kimyəvi maddələrin istifadəsi orqanizmin sağlamlığında həm həzm prosesində problemlərə səbəb olur, eyni zamanda maddələr mübadiləsini yavaşdır və bundan başqa həmin maddələrdən hazırlanan dondurmalar düzgün şəkildə saxlanılmadıqda bir çox zəhərlənmələrə səbəb ola bilər. Məhsət Hüseynova dondurmanın saxlanılma şəraitinin də onun keyfiyyətinə birbaşa təsir etdiyini vurğulayıb. Bir çox hallarda açıqda satılan dondurmalar var ki, bunlar da təhlükə mənbəyi olur və onların nə zaman istehsal olunduğu və hansı şəraitdə saxlanıldığı da sual altındadır. Çünki həmin məhsulların bir forması olmadığına görə təkrar dəfələrlə donu açılır və yenidən dondurulur ki, onlar da sağlamlıq üçün zərərlidir. Keyfiyyətli məhsullardan hazırlanan dondurmadan gün ərzində 100 qram istifadə etmək olar və yaxud həftədə 3 dəfə 150 qram şəklində istifadə etmək olar. Qida eksperti Məhsət Hüseynova sağlamlığımızı qorumaq üçün dondurmalarkən onun keyfiyyətinə diqqət etməyi tövsiyə edir. Orxan Aslan, Arif Əliyev, APA TV.